Göyçay Taekwondo məktəbinin yetirmələri qarşıdan gələn Respublika çempionatına hazırlaşırlar. Onların məqsədi bu yarışdan uğurlu nəticə ilə qayıtmaqdır. Gələn ay paytaxt Bakıda yeniyetmələr arasında Taekwondo üzrə Respublika çempionatı keçiriləcək. 2002-2004-cü il təvəllüdlü Taekwondoçuların iştirak edəcəyi yarışda Göyçay rayonundan olan tatami ustaları da qüvvələrini sınayacaqlar. Birincilikdə Göyçayı 13 Taekwondoçu təmsil edəcək. Qarşıdakı yarışda uğur qazanmaq arzusunda olan Taekwondoçular hər gün keçirilən təlim məşq toplanışlarında iştirak edirlər. Respublika çempionatında uğur qazanan Taekwondoçular milli komandanın heyətinə cəlb olunacaqlar. Respublikanın vaxtı açıqlanandan sonra biz hər gün məşqə başlamışıq. Hər gün 2 saat, 3 saat, hətta da 4 saat da məşq edirik. Belə hazırlığımız çox güclü səviyyədədir. Yəni, deyən, uşaqlar da həvəslidirlər ki, Respublikada yerlər, Respublika birincisi olsun. Bildirək ki, fevral ayının 7-sində Göyçay Olimpiya kompleksində Taekwondo üzrə zona birinciliyi keçiriləcək. Yarışda 4 rayon və şəhərdən 100-ə yaxın idmançının iştirakı gözlənilir. Mirvari Nurlu, Bəhruz Musayev, Şaban Cəfərov, Göyçay.